بسم الله الرحمن الرحيم ان الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور انفسنا ومن سيئات اعمالنا من يهده الله فلا مضل له ومن يضل فلا هادي له واشهد ان لا اله الا الله وحده لا شريك له واشهد ان محمدا واشهد ان محمدا عبده ورسوله الحمد لله الذي رضي الاسلام للمؤمنين دينا ونصب الأدلة على صحته وبينها تبيينا وغرس التوحيد في قلوبهم فأثمرت بإخلاصه فنونا وأعانهم على طاعته هداية منه وكفى بربك هاديا ومعينا أما بعد الله سبحانه وتعالى مجلس من خير بركة تلسين هم ديكة توصن هم أخدومس Ayetten, hadisten fayda çarptırmaya nasip etsin. Evvel dediğimiz kimi, yani birinci mevzu bağlasına danıştık ki, Ə e, mövzumuzun ehtiva etdiyi mövzu, məsələ al-muhasəbə. İnsanı öz nəfsini muhasəbəyə, hesaba çəkməsi. Bəzən insan əməl edir, əməl edir, əməl edir, e, hesabdan qafıl qala bilər. İnsan əməl edir, yaxşılıq edir, sədaqə verir, bəs günah da edir, tövbə edir, lakin e, insanın nəfsini hesaba çəkməsi. Bu gecə məsələsi üçün mən gecə olduqda, səhər-səhər olduqda gecənin günahını insan nəfsində və ya öz-özündə və artıq təklikə çəkildikdə, qəflətdə e, xalvətdə, afan, xalvətdə özünü hesaba çəkməlidir ki, mən nə üçün bu günahı etdim? Axı mən bunu etməməliyəm. Bu mömünün mömünə xas olan sifətlərdəndir. Mömünə xas olan sifətlərdəndir. Lakin insan e, özü axarına günahların axarına qoyub getməsi belə, yəni heç bir şey maraqlanmaması bu isə fasiqlərin, münafıqların adət-ənənələrindəndir. -ən Əvvəlki dərsimi demişdim ki, Allah Subhanahu va Taala nəfsi yaratdı. Və nəfsin islah olma qayda-qanununu bizə öyrətdi. Və nəfsi yaradılış olaraqda nəfs nədir? Əmmarətun bis-sūd. Nəfs əsl olaraqdan yaradılış xirqət üzrə olan əmmarətun bis-sūd Allahın rəhmətli istisna, istisna olmaqla bura diqqət edin. Nəfs Allahın rəhmət rəhm etdiyi kimsələr istisna olmaqla nəfs pisliklər əmredir. Nəfs daima pislikləri əmr edir. Yaddan çıxartmayın. Nəfs daima pislikləri əmr edir. O səninlər xeyirləri etməyin, nəfsə qalib gəlməyin, nəfsini idarə etməyin bu Allahın sənə olan lütuf və rəhmətidir. Əlin Allahın lütuf və rəhməti, mərhəməti səə olmasa, səni əhatə etməsa, sən fasiqlərdən, günahkarlardan olmasan. Əsl oroqdan nəfs pislikləri əmr edir. Və sənin namaz qılmağın, günahlardan, asiliklərdən, içkidən, zinadan, qumardan uzaq olmanın, olmağın bu sonra da səni, sonradan sənin Allah tərəfindən sənə verilən bir mükafat, bir hədiyyədir ki, sən onu qəbul etsən, onunla nəfsinin pisliklərini, nəfsinin ehtiraslarını dəf edirsən. Ayəni bunun üçün daim insan etməli, Allahdan, Allahdan nə istəməlidir? Allahdan yardım istəməlidir ki, ey Allahım, ey Rəbbim, mənim nəfsimi islah elə. Az önce okuduğum innel hamda lillahi nehmaduhu ve nesta'inu ve nestağfiru ve na'udhu billahi min şururi enfusina. Nefsimizin şerrinden sana sınır Peygamber sallallahu aleyhi ve sellem fi hutbetil hacem. Ve min nefsimin pisliklerinden şerrinden hem de emellerimin türettiği pisliklerden sene sınır diye Peygamber sallallahu aleyhi ve sellem, sellem bu Bildiğimiz ki el nefsu ve meseleler, müeyen mevzular ehtiva edir. Daşıyır. E, bugünkü mövzu da ennes və imrad, nəfs və onun xəstəlikləri. Nəfs və onun xəstəlikləri. İhamə e, məlumdur ki, bədən üzündə məhər bir orqanın özünə xas ağrısı, acısı var. Aydındır? Bu bəzi orqanlar insanı e, dün gündəlik iş tələbatlarının icrasını zəiflədə bilər. Məxə xəstəliklər. Amma nəfsiy xəstəliklər belə zahirən biruza vermir. Başağrınız kimi, məsələn, diş ağrısı kimi, ürək, böyrək ağrısı kimi belə səni incitmir. İncidir kimləri? İki sinif insanın incidir. Demə nəfs belədir. Nəfs 3 kisimlidir. Bu ağrılar, nəfsə gələn bu ağrılar iki sinif insanı incidir, bir sinif insanı incitmir. Nəfs də bu 3 kimsədən ibarətdir. Nəfs bu 3 kimsədən ibarətdir. İnşallah onları öyrənəcəyik. Ona görə nəfsə müalicəsi də necədir? Nəfsim, nəfs necə müalicə ola bilər? Doktorə getmisən? Xeyrəm hə? məndə Allah. Bəli hesaba çəkməklər. Hesaba çəkmə. Daima yadan çarpmayın. Mən gələ biləcəm suallar. Daima hesaba çəkmə. Bu mövzu ətrafındadır. Ədimmi? Qıra çıxmayın. Bildik nəfsinin xəstəlikləri var. Məsəl üçün belə deyək də, de. sənin eee Yəni müəyyən xəstəliklərim var. Ona qarşı sən tədarüq görsən, doktora gəlsən, aydındır? Biz də, biz də nəfsi xəstəliklərin müalicə edilməsi üzrə mütəxəssis ixtisas almış dia ki, həkimlər. Amma lakin bizə gələn yoxdur. Biz gəlirik, xahiş edirik, nə olar? Dərsdir, bir 15 dəqiqə uzandı, 20 dəqiqə uzandı, 1 saat uzandı. Gəlin qulaq asın, lakin yoxdur. Amma insanlar E, belə adi dünyavi xəstəliklərlə dünyanı eləndə belə hiss olan xəstəliklər üçün haralara gedir və neler xəjdir və nə va günlərini saatlarını səhər lakin e, axirət üçün faydalı olacaq e, müəllimlərin yanına gələn az Allah e, başda məni olmaqla sonra da geridə qalan sizləri və hamını islah eləsin. Dedik en-nefs el vəl-amraduha. Nəfs və onun xəstəlikləri. Çünki insanın bir şey bilməsi əksini bilməsi, xəstəliyi bilməsi ondan uzaqlaşmasına və sonra nəyə yardım edir? Xeyir amələtinə təxminən yardım edir. Çünki xəstəlikləri bilirsən, xəstəliklə bildinsə, ona qarşı özünə tədarüq görsən, müalicə sistemini gücləndirirsən, nə edirsən və qalxırsan, nəfsinlə vuruşmağa. Nəfsinlə vuruşmağa. İnən nəfsəl bəşəriyyətə illəm yəqudhal insan bir kitab illə və sünnə nəbihi qadətə ilə əhəlak və rədə. Bildimiz kimi nəfs xəstət. Yəni nəfsin nəfsə gələməyən xəstəlikləri var. Bunlar da ən gözəl müalicəsi də iki şeyi ona cəlb etməklə, vaxtı özünü ona iki şeyi cəlb etməklə islah olur. O da kitab və sünnə. Həqiqətən insan nəfsini, insan ağlını, insan düşüncəsini, insanın havasını, insanın ehtirasını Bu iki şey idara etmədik müddətçə insan hələ ikdadır. O da Allahın kitabı və sünnətdir, Peyğəmbər sallallahu alayhi və səlləm sünnəsi. Misal olaraq Allah Allahu subhanahu və təala kitabı insancə idarə edə bilər. Necə idarə edə bilər? Allah Allahın kitabı dedir. Allahın kitabı və Peyğəmbərin sünnəsi, yəni o kitab kitaba baxaraq oradakı ehkamlardan nəticə çıxartaraq istinbat edərək də Peyğəmbər sallallahu alayhi ve sallam öz hədislərini ortaya qoydu. Aydın o başlıdır. Başlanacaqdır. Peyğəmbər sallallahu alayhi ve sallam da kitaba baxaraqdan hədislər nəticə çatır. Əgər insan öz nəfsini bu iki şeylə idarə etməsə həlak olar. İnsan öz kitab, öz nəfsini kitabla necə Allahın Qurani ilə necə eee islah edə bilər? Allah'ın kitabı ilə özüncə islah edə bilər. Ordakı haramları bir edək. Bəli, haramlar haram, qadağanlar qadan, ə, şirkdən uzaq, şirk əhlidən uzaq, ə, şirkə yol verəcək hər bir şeydən, vasitələrdən uzaq, aydın zinadan uzaq, ribadan uzaq, haram mal yeməkdən, yetim mal yeməkdən uzaq, qonşu haqqlarını qorumaqdan, yaxın qonşunu, uzaq qonşunu, vəsəl bu kimi haqqları bildikdə Bu kim axla birlikdə nə meydana gəlir? İnsan öz nəfsini nə edir? İslah edir. İslah nəfsə nə edir? Yəni bu bir dədır kitabla özünü islah etdin, səhabənə gələcəm ha. Ki <laughs> insan özünü kitabla islah etdikdə bu nəfs nə edir? Tərbiyələnir. Aydındır? İkincisə Peyğəmbər sallallahu alayhi vəsəlam sünnəsi ilə islah edisə. Günah gəldi, bax sən ki Peyğəmbər sallallahu alayhi vəsəlam deyir belə deyək, belə bir addım dala qaytaq. Nəfs istir ki günah istir. Her geçen, her nefs günaha meyli var. Nece ki peygamber, yani hatta peygamber olsa bile, Yusuf Aleyhisselam bahsi, Yusuf Aleyhisselam peygamber olsa bile, o Allah ki o bizim ayamızı görmeseydi o da, o da meyil O da meyil O bizim ayamızı görmeseydi o da e, azanlardan olar diye Allah Subhanahu ve Taala. Yani hiç kim masum değil. Peygamber sallallahu alayhi ve sellem dünyadan köçdükdən sonra heç kim bu dərəcə məsum, ki, yani məsum deyil ki, heç kim. Yəni məsum deyil, yəni təmizdir, öz özünü qoruya bilməz. Həm o, günaha düşə ə, düşmə ehtimalı var. Bunun üçün də Peygamber sallallahu alayhi ve sellem sünnəsini özünü necə qoruyursan, Peygamber sallallahu alayhi ve sellemin özünü haramını, haram bilərəkdən, qadan-qadan bilərəkdə Peygamber sallallahu alayhi ve sellem yaşayış tərzinəcəydi. Nələrlə yaşayırdı? Necə yaşayırdı? Kimilə yaşayırdı? Hansı formada yaşayırdı? Bu kimi, eee, öz həyatını hədsə öyrün düzəldərsə, eee, onun da öz dəfsini islah etmiş olar. Öz dəfsini etmiş olar? İslah etmiş olar. Əhsən. Walaisa min sabil al-qiyadatiha ila al-suluki al-sawi ila bi muhasabatiha ala anfusiha wa khataratih. Nəfsini islah edirsə, ikinci özünü bu kitab və sünnələ idarə etməsən Və də nəfsinin islahında, nəfsini düzəltməsində ən güclü yollarından mürsül nədir? Hesaba çəkmək. İnsan özünə hesaba çəkməsi. Nə üçün belə etdin? Nə üçün belə etmədin? Niyə belə az etdin? Çox edərdin vəsalar bu kimi. Misal çəkildik ki, "Vaqad qila en-nafsu kesh-shariikin khawan illen tuhasiba zahaba bi malik." Diki nəfs sənin xain şərikin kimidir. Nəfs Sən xoain şərikink kimisən? Əgər onu hesaba çəkməsən, səni məğlənə aparar. Nəfsləm üçün, onu hesaba çəkməsən, onu tərbiyə etməsən, onu cilovlamasan, səni götüb al aparacaq, çoluğunun içinə girəcəksən. Ha, onun şunda nəfsin adı? Nəfs nəyinsə düşmanındır. Onun islahı necədir? Əmel, xeyrəm, kitabə sülməyinə. Carlos <gəlçın> <gəlçın> deyir, o işdə. Və nəfs-ül fāsidə hiya hiya səbəb-i əmrad-ı qulūb. Qalp xəstəlikləri var. Onun da törətdiyi qalb e, mən deyək ki, müəyyən qalb xəstəlikləri var. Məsələn, paxıllıq, həsəd, kin, küdrət, yəni şəriətə müxalif olan bu, bu, bu xüsusiyyətlərdə öyüc bu kimi riya bu həmzə gəl xəstəliklərdir. Adın səndə var, məndə niyə gəl yoxdur? Ona məsələn həsəd və baba var. Adın bu kimi gəl xəstəliklər bunun da törəmə səbəbləri fasid olan haraq nəfsdən qaynaqlanır. Yəqul ibn Qayyim rahiməhullahi təala inna sa'il al-amrad al-qab innamatanshu bina al-janib al-nefs. Dəqiq gəl xəstəliklərin deyir mənşəyi deyir. Qəlb xəstəliyinin mənşəyi başincə səbəbləri qaynağı nədir? Nəfs. Fəl-məvādül fāsidə kulləhə ilayhi tənṣab. Dəki bütün əzalar nəfsə görə nəfsə yönələr və yəqin nəfsdən nəfsə bağlıdır. Bütün insan bədəni və bütün əzalar nəfsə bağlıdır. Yəni qəlb xəstəlikləri hamısı nəfsə qayıdır əsl olaraq da. Fummətan ba'dən minhə iləl a'zā. Və avvalə tənalləl qalb. Sura-nəfs fāsidə olsa, nəfs xarab olarsa, nəfs çirkin olarsa, bu deyir bu nəfs səbəbi ilə deyir bütün o xəstəliklər bütün bədənin yarılar. Onun da ilk çatdığı yer haradır? Gəl. İlk o xəstəlikdən götürdüyü, yəni o xəstəlikdən götürülən, eee o xəstəlikdən öz nasibini götürən ilk nədir? Qəbət. Bədən. Adindir. Bakat kanə Rasulullah sallallahu alayhi vəsəmm yəqulu fi xutbatul haca, Peyğəmbər sallallahu alayhi vəsəmm bunu bildikdən dolayı bizə demişdir ki, Biyacıl, Peygamber öz, e, de, yani khutbada, ki, ve şerrinin, de, ve şerrinin, Peygamber Aleyhissalatu vesselam öz e, hutbetul hacede yani hutbede meşhur hutbesinde der ki: "Ve na'udzu billahi min şururi enfusina ve seyyiat a'malina." Nefsimin şerrinden, pisliklərindən Allahım sığınıram. Bəhmin içində ve seyyiat a'malina. Aməllərimin, mənim nəfsimin şerrindən, pisliklərindən Allahım sığınıram deyə Peyğəmbər sallallahu alayhi ve sellem rivahuhu Tirmizi və Hasanuhu hadisində bildirmişdir. وغا استعاذ صلى الله عليه وسلم شرها وعموما ومن شر ما يتولد منها من الاعمال فيغمس صلى الله عليه وسلم از نفسنا عموما لله الله سığınıp ve ondan törenen amellerden de Allah talaya sığınmıştır. Li nefsim umum olarak dedi ki nefsimin şerrinden ve o nefsin şer olmasından törenen amellerden sana sığınırım dedi peygamberimiz sallallahu aleyhi ve sellem وقد إتفى السالكون الى الله على اختلاف طريق وتباين سلوكهم على ان النفس قاطعه بين القرب وبين الوصول الى الرب. ان الله سبحانه وتعالى تالف كده insanlar mümin kimseler, salih kimseler ittifak etmişler ki يعني yani hem ray olmuşlar ki Allah'la Allahla Allahla qalb arasındakı mane nədir? Yəni sənə Allah'a çatmağa, e, sənə Allah'a çatma məna olacaq vasitə maneə nəfsinin xarab olmasıdır. Əgəz xarab oldu sən Allah'a çatdıran yol üzərində sən bir duracaqsan, yığılacaqsan, ya geri qaydayacaqsan, ya da durub gözləyəcəksən, yəni məqsədə, gəyə çata bilməyəcəksən. Bunun üçün insan etməlidir, nəfsini etməlidir tərbiyə etməli. Cavab ver qardaş. Allah səbəb Bu, eləsin. Bunun içə də lakin nəfs nəfs Bunun nəfs 2 qismə bölünür. O saydığım 3 qism o nəfsin xüsiyyəti, keyfiyyəti, o qırağı. Bucə nəfs 2 qismə bölünür, deyilir ki, qismun yəni nəfs, yəni nəfsə hakim olmaq barəsində insan 2 qismə bölünür, belə deyə. Nəfsə hakim olan bu istənsan iki qismə bölünür. Birinci qism qismun zafarə bihī nəfsuhu fə malakathu wa əhlakathu wa sarat tu'an lahā tahta awamiriha və, hu, və qismun zafarū bi anfusihim fa qahəruhā fa sarat tu'an lahum munqādatan li amrihim. Birinci olaraqdan nəfs insana qalıb gəlir. Nəfs insan üzərində zəfər çəkir. Onu öldürür, onu həlak edir. Və nəfs elə edir ki, insan sən nəfsinin əmril və qadağanlarına boyun əyəsən. Bu birinci gəcisidir. İkinci gəcisim isə nəfsə qarşı qalib gəlir. Onu öldürür, onu həlak edir, ona qalib gəlir. Onun üzərində qələbə çalar. Və nəfs də insan nəyə istəyirsə, belə baxaq, hər kəs özünü belə imtahana çəkə bilər. İkinci gəcisində Nəfsə qalib gəlirsən, nəfsi əzirsən, nəfs sən nə istəyirsənsə nəfs onu edir. Sən nəyə baxmaq istəyirsənsə, nəfs ona baxır. Hara getmək istəyirsənsə, nəfs ora gedir. Nə qulaq asmaq istəyirsənsə, nəfsin ona qulaq asır. Və s. Bu nəfs üzərində hakim olan kimselər. Əks halda nəfs nə istəyirsə ona baxırsa, nəfs hara getmək istəyirsə ora gedirsə Bu nəfsə uduzan kimsələrdir. Allah Subhanahu taala bizi ikincilərdən eləsin. İkincilər hansı idi? İkincilər, eee, nəfs üzərində qələbə e e e qazananda. Nəfs özünə kölə edəndə. Bəli, evet, nəfs özünə kölə edirsə. Amma nəfsinin köləsi olmaq olar mı? Nə üçün? Azarsan. Azarsan. Allah sən qorusun. Allah sən ikinci ismin adın əsən. Və <Glə> qelb bəzi alimlər intəha sələf tələbələrinə ilə ilə zəfər büənfüsə. Fə mən zəfər büənfüsə əfrəh və anca. Və mən büənfüsə xasil və hərək. Dedə Allah subhanə və təala gedən Allah subhanə və təala tərəfə gedən müsəfirlərin yolu öz nəfslərinə qalib gəlməklə sona erdirdi. Allah subhanə və təala gedən kimsələrin səfəri nəfslərinə qalib gəlməklə sona erdirdi. Kim nəfsinə qalib gələrsə əflah və ancah əflah bil-dizə və ancah ta muradifidir on əks olaraq kim nəfsinə nəfsinə udzarsa nəfsə ona hakim olarsa xasirə və halək hadən Allah subhanu və təala bunu güvvətləndirici şəkildə ayəd edir ki An-Naziat surəsinin 38

وآثر الحياة الدنيا دنya hayatını ahirettən üstün bilərsə fe innel <الْمَأْوَى> cehîme hiye'l mə'və umin gedəcəyi cehîmdir. Cəhəmin mənasını bilirsən? Cəhəm sözsə xoş gəlir yoxsa pis gəlir cehîm? Onu şeyə belə ərəb dilində deyirlər ki, hətta sözün deyişi insana onun mənasını xatırladır. Cənnə. Cəhîm alındı alqarıa nədir qiyamət adlarından alvaqia belə deyilişdə vəha an cənnə nəim adn adn onun gedəcəyi yer nədir cəhənnəmdir kim nəfsinə hakim olmazsa azarsa və dünya həyatını axətin üstün görəsə onun gedəcəyi yer cehannamdir. Fə amma mən xofə məqam rəbbihi və nəhə nəfsə anəl həvə fa inəl cənnətə hiəl məvədirəllah subhanəhu və təala. Lakin kim rəbbinin qarşısında duracağı gündən qorxar və nəfsəsinə ihtirasını yasa qədərsə onun da gedəcəyi yer cənnət olar. Deyə Allah subhanəhu e, və təala buyurdu. Fa en-nafsə təd'u ilət-tughyan və itharə hayətid-dunyə. Vər-rəbb yədələ uzd ila xaufi və neha nəfsənə havə ikrəb insanı e, nəfs insanı duğana azğınlığa hələkə dünya həyatını axirətə üstün görməyə dəvət edir lakin rəbb isə Allah subhanə və təala insanları nəfsə uymaqdan hələkə uymaqdan çəkindirər vəl qalbü beyne <laughs> dâiyeyn daimə insanın qəlbi nəfsi iki çağırışçının arasındadır iki çağırışın arasındadır. Nəfsin səni iki tərəfə çağırır. Bir tərəfə çağırır ki, etmə, günahlar et, namaza və ya tövbəyə əməllərə etmə. İkinci isə Rəbbindən qorx, Rəbbindən qorx. Allah var. Dünya nemətini axirət yəməti, nemətinə, dünya nemətinə Deymə, dünya neməti azdır, gəlidir, keçidir. Hamma səni bənin də aparıb ora sevdiyini də bilə olsa, aparıb övəcəklər. Sən oradan qayıdacaqsa, onlar oradan qayıdacaqlar. Anan da, atan da, yoldaşın da, övladların da səni 1 il, 2 il unudacaqlar. Hər kəs öz həyatına davam edəcək. Sən orada hansı ki onlar nə deyər diye deyə qorxdığın əməllərlə orada tək başına qalacaqsan, yalqız qalacaqsan, tək qalacaqsan, onun ki nəfs daima insana iki şey deyir. Get. Yəni ki getmə. Yəmilu la hada da'itatan. Və ila hada taratan və hada məvdi ibtida və mihna. Fbadandiki nəfs, dedik nəfs əsl olaraq nədir? Düşməndir, pisliklə əmlədir. Əgər onu düzəlsən, islah etsən, xeyir taparsan. Əgər düzəltməsən, xeyir tapmırsan. Badandiki nəfs pisliklərə yatır. Və bəzən də ki yaxşığa meyl edir. Bu da insana Allah Subhanahu Taala tərəfindən verilən nədir? Nəfsinin belə olması nədir? Əhsəntü. <laughs> Əhsənt. Əhsəntü. <Əhsəntu>. Cəzəkumullahəyxəir. <laughs> Bu da Allah Subhanahu Taala tərə... insanların Allah Subhanahu Taala tərəfinə verilə bir imtahandır. Allah nəfsimizi islah etməyə müvəffəq etsin. <laughs> Bunun da kifayətən ki Allah Subhanahu Taala bizi eşli faydalanan, sizin nəfsimizi, nəfsimizə qalib gələn, nəfsimizə, e, nəfsimizə hakim olan kimsələrdən olmanın müvəffəq etsin. Sallallahu alayhi wa alihi wa sahbihi ve sallam.